Azərbaycan kəşfiyyatı Ermənistanın İskəndərdə gizlətdiyi anbarı tapıb. Ermənistanın böyük silah sursatı gördüyünüz bu anbarda saxlanılır. Bu anbar necə deşifre olunub? Azərbaycan bu anbarı necə müəyyənləşdirib? Əziz azərbaycanlılar, videomuza keçməmişdən əvvəl bildirək ki, ermənilər bu videolarımıza şikayət edərək, onlarla apardığımız informasiya savaşında bizə əngəl törədirlər. İnformasiya savaşında sizin bəyan tuşuna bastığınız hər bir düymə ermənilərə informasiya gülləsidir. Allah əskərlərimizi və xalqımızı qorusun. Ermənistan Müdafiə Nazirliyi YouTube-da belə bir video yerləşdirib və Azərbaycan kəşfiyyatı bu videonu araşdırdıqdan sonra anbarın yerləşdiyi yeri tapa bilib. Sağdakı şəkil bu binanın aşkar edilmiş versiyasının peykdən görünən formasıdır. Soldakı şəkil isə ermənilərin YouTube-da yerləşdirdiyi videodan da görə bilərsiniz. Bura 3,5 km aralıda xüsusi balistik raketlərin saxlanıldığı da ordumuz tərəfindən müəyyən edilib. Azərbaycanın bu anbarı vurduğu düşünülür. Lakin Azərbaycan ordusu bu mövzuda əlavə bir açıqlama etməyib. Savaş məqamında kritik məlumatların sonradan açıqlandığını nəzərə alsaq, bir müddət sonra bu məlumatların da rəsmiləşəcəyi istisna deyil. Onu da nəzərinizə çatdıraq ki, bu anbarda gizlədilmiş silahlar çox əhəmiyyətli silahlar idi. Ordumuzun strateji mövqeləri tutmaqla yanaşı, Şuşanın qala qapılarına qədər dirənməsi də hamımıza məlumdur. Ordumuzun havadan dron və haroplarla, quru yoldan isə top atışları ilə düşməni darmadağın etməsi xəbərləri də gəlməkdədir. Belə hesab edilir ki, bugün ordumuzun Şuşada ən uzun gecəsi olacaq. Daha bir məlumatda isə deyilir ki, ermənilər təslim olmaq və Şuşadan çıxmaq istəmədikləri üçün əlavə əskər və hərbi sursat qüvvəsi ilə əraziyə cəlb ediliblər. Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti Arayik Arduryan bir müddət əvvəl Azərbaycan ordusu Şuşadan 5 km məsafədə olduğunu bildirmişdi və həyəcan siqnalı vermişdi. Bugün isə daxil olan məlumatlarda deyilir ki, artıq ordumuzun dəqiq zərbələri nəticəsində Arayik Arturyan və onu qoruyan hərbi qüvvələrlə birlikdə avtomobilində məhv edilib. Lakin Ermənistan tərəfi bu məlumatları təkzib edir. Səbəb isə belə bir əhəmiyyətli gecədə onlar öz ordularını təşvişə salmaq istəmirlər. Bugün sosial mediada rəşadətli ordumuzun əskərlərinin çəkdiyi daha bir video yayılıb. Əskərlərimiz vurğulayır ki, Şuşaya daxil olublar və mərkəzə cəmi 20 km məsafə qalıb. Vladivostokdan, Mahir artık tankın üstündeyiz. Az kalıp bana kestir çıkartmalı. Vladivostokdan Mahir'i dedi, Portugalya'dan, Leyla Şurbeyo'da. Вот, мы здесь, Şuşu. Который ты хотел видеть. Kanada'dan, Eyüp, kardeşim biraz kenardan durup tankı da hamısını dönüyüp durdu. Bu da bizim askerler, Nakhchivan batalyonu, onlardan kaldı. Şuşuya 20 km kalır buradan. Yok, biz Şuşadayız. Bura Şuşadır. Girəcəkdi. Mərkəzə 20 km qalıb. Bu Naxçıvan batalyonu. Bunlar olanlar hamısı. Ya çubuqla qovur. Çubuqla. Tipovlar kimi, düşüklər. Demək, Eyüb Kanada, Hesablamalarımıza görə hal-hazırda döyüşlər Daşaltı istiqamətində olan son iki kənddə, Qalaçı və Sığnaq kəndlərində gedir. Erməni mətbuatı da dünən bu ərazilərdə döyüşlər getdiyini və onların ordularının geri çəkildiyini yazmışdı. Məşhur Rusiya ekspertləri və hərbi jurnalistlər də bu haqda müxtəlif informasiyalar paylaşıblar. Bu gecə Şuşada ən uzun gecə yaşanacağı ilə bağlı müxtəlif məlumatlar var. Allah ordumuzu qorusun. Qarabağ Azərbaycandır.